208, 162, 245, 552, 304, 238, 312, 335, 570. Aferin sen, hamısı. Gözdüm. 19.888. Gözdüm. 95.22. Gözdüm. 49.45. Gözdüm. 49.672. Gözdüm. 35.44. Əla. 305. 26.628. Düzdür. 32.52. Əla. 38.05. Əla. 54.5.10. Aferin. Bir dənə 6-cı misalda 30.544 deməli idin. Amma sən düz hesabladın, sadəcə səhv dedin. Əla. Seyfullah Əli, indi rəqəmləri görməyərək vurma əməli hesablayacaqsan. Hazırsan? Başlayaq. 56 vur 9. 504. Super. 23 vur 8. 184. 12 vur 9. 108. Aferin. 45 vur 6. 270. Əla. 74 vur 9. 666. Aferin sənə. 85 vur 6. 510. Aferin. 64 vur 7. 448. Aferin Seyfula. 3 rəqəmli ədədlərə keçək. 567 vururuq 4-ə. 1268. Aferin sənə. 327 vururuq 6-ya. 1962. Aferin, super. 458 vururuq 3-ə. 1374. Super. 999 vururuq 9-a. 8.991. Aferin. 888 vururuq 8-ə. 7.104. Aferin. 456 vururuq 8-ə. 3.648. Aferin. Axırıncı misal. 635 vururuq 7-yə. 4.445. Aferin, super. 8963, 8963 vururuq 4-ə. 35852. Aferin sənə, super. 2369, 2003 mü? 2369. 2369-u vuraq 7-yə. 16583. Aferin. 4786, 4786-nı vuraq 5-ə. 23930. Aferin, supersən sən. 8946, 8946-nı vuraq 9-a. 80514. Aferin, super Seyfullah, əla.